Salam, hər birinizin axşamınız xeyir olsun. Bu günləri çox istək alan rulet paylaşacağım sizinlə. 6 yumurta, 1 stəkan şəkər əlavə olunub ağırana qədər çalınır. Üzərinə 1 paket vanil, 1 paket qabartma əlavə olunur və 1 stəkan un. Təkrar çalınır. Hazır olan məhlulu yağlanmış kağızın üzərinə əlavə edirik və hər tərəfə yayırıq. 200 dərəcədə pişiririk. Pişən ruletimizi isti-isti gördüyünüz kimi bükürük və 1-2 dəqiqə bu formada saxlayırıq. Təkrar açırıq. Tam soymağını gözləyirik. İkinci ruletimizi hazırladım. Və arasına ərik cəm əlavə edirəm. Ancaq sizlər isə krem və ya hansısa varenyanın suyunu nə istəsəniz ruletinizin arasına çəkə bilərsiniz. Artıq hər bir tərəfinə cemi yayıram və əlimlə rulet formasını alıb bükürəm. Üzərini isə şokolad sosu ilə bəzək verirəm. Ancaq sizlər istəsəniz pudra şəkər də əlavə edə bilərsiniz. Çox dadlı, yumşaq bir rulet oldu. Sizlər dedin, nuş olsun hər birinizə.